əzizim, xalacan. İndiki 160 kilo narahat edir sizi. Mən də bunu bilmək istəyirəm ki, morbid obezlərdə. Bu, məsələn, 20 il öncə neçə kilo idiniz? 20 il öncə olardım yəqin ki. Vallahi, yani 64 yaşlı da bizdə. Yaxşı, tamam. 140 aşağı almamısınız da. Sizdə həmişə inanma olur. Yəni qız vaxtından da elə. Qız vaxtından elə 50-50 kiram bir parda deyim. Bu xanki morbid obezitə forma. Eləmi? 64 yaşa, biz indi 160 kiloyu. Mən obrit zaldakı aparatımıza sizi əziyyət edib çarpmayacağım. Burada çəkəcəyim. Baxın, ayaqlarda ki, bunlar limfoödemadır. Bu obezitadan başqa digər xəstəliyi də biz hal-hazırda yaşayırıq. Limfatik ayaqlar, limfoödemlər var. Bəli, bu şeyini var. Bax, bu var, bu ayaqlarımız. Haradasa bu ayaqlarımın belə olmağı 30 ildir var. 30 ildir ayaqlarımız var. Bəli, kızıl yerim deyirəm də ki, kızıl yerim 89-cu ildən deyirəm ki, 30 bırak, 30'dan da çox iyi var. Limfo ödəmdir. Kızıl yerim hələ gəldi. Limfo ödəmdir. Bu yox, bu ayaqlarda ödəmin bir olması kimi elaksa kızıl yerim də. Tak, bir də, acaba tək nəfəssiz. Başqa bax daha ciddi şikayətlər. Yemə məhdudiyyəti var ki, cərimə məhdudiyyəti. Bax bu yemə məhdudiyyətim haradasa bir ay olar ki, gördüm ki, əziyyət çəkirəm. Aprelin ortalarından sonra. Yəni bir ay ki, yox, bir ay yox, 10 gündüz belə gəlirəm. Əziyyət üçün özümə hədiyə bilirdim. İndi görürəm ki, indi hədiyə bilirdim. Narahat olmayın. Bu ən böyük olan hansı ki, çəliklə gəzən pasiyentlərdə belə deyirəm, bunlara bir stop qoyur o biz. Çəlikə yox, kiloya son edəcəyimiz inşallah. Yəni, hətta siz qız vaxtından, yəni ki, deyək ki, cavan 20 yaşında belə olduğunuz 100 kilodan aşağı düşmək ehtiyacınız. Çünki orada da bir piyləmə dərəcəsi var. Yəni 60-dır da, 70 kilo aralasaq, yüzü qırmış olur. 90 kilo. Çünki boy və bu ayaqları xilas eləmək lazımdır. Leyla xanım, axı orada, düşsün də səsim olar. Orada axı belə bir problem yaşayır ki, sonra deyir, mənim dərim çox sallanacaq, plastikə girmək istəmir. Yox, plastik cərrahiyyəsinə ehtiyacımız olmur və ən böyük kilolar ki, bizdə arıqlayıblar. İndiyəcə, siz də nəticələr görəcəksiniz ki, 80 kilolar, 70 kilolar, çox pasiyentlər biz şəkilini paylaşmırıq. Aşağı yuxarı Bakı Balcı şəhərdə, hər kəs bilir. Onların heç bir bu arıqladıqdan sonra əməliyyat eləmirlər. Yəni, bir dənə belə pasiyentimiz yoxdur ki, 80 kilonu itirdi, yəni gördüyünüz rəsimlərdə. 2 metrəni biz belə fırlamışıq, 1 metrə çatmır da qadınların qarına, o böyük kiloları. Sonra 2-ci metrəni fırlayıb biz qarını, dizin üzərindən qaldırıb çəkmişəm. Sonra arıqlamışıq 80 kilo, ortada 100 santimetr, 110 santimetr belini çəkmişik. İndi aydın məsələ, siz düşünürsünüz ki, bu qədər ağırlayandan sonra sallanlar yəqin. O sallanma vardan ötürü, mən burada müalicə tapanda digər məqamları da həll edirəm. Yəni, elə bir diyet alabilirim, yəni də sallar olmasın. Aynı gözəm. Ona görə də narahat olmayın. Yəni, heç kəs bizdən, yəni iddialı şəkildə deyirəm, bu yalan deyil, hamı bilir, heç kəs bizim proqramdan ağırlayanlar nə idman etməyiblər, nə əməliyyatından arıqlamayıblar, nə də ki, sadəcə mən müalicə edirəm, bir endokrinoloji Leyla xanım, bəli, çox problemlərdən əziyyət çəkdi, fikirləşdi ki, cürbəcür müxtəlif həkimlərə, yəni dietolog həkimi yox, mən belə və qızı belə məsləhət gördü ki, yox, biz sırf Leyla xanım aparacaq, çünki onun problemləri hamısı çəki ilə məncə bağlıdır. Kardiologa gedirməyi deyirdiniz, artıq ehtiyac yoxdur, endokrinoloji. Yəni, bunların hamısını biz genel olaraq diyetə məhz müalicəmiz edirik. Müalicə ilə arıqladı, bütün orqanların, əziyyət çəkən orqanlarda xilas edirik. Mütləq. Diabet 2-ci tip, yəni, tiroid vəzi əziyyət çəkən. Bunların hamısını xilas edirik, müalicə edəcəyik yəni. İnşallah. Xalamızın enerjisi bizə dəstək. Hər şey çox yaxşı olacaq. Hə, amin. İstəsinlər, yəni, bu böyük kilolar ki, belə olanlar, hamısı bir ay, 2 ay sonra biz nəticə verməyəcəyik. İnşallah. İnşallah, inşallah, inşallah.